Merhaba. Merhaba. Sen kime okşuyorsun? Creepy doll. Neyin o creepy doll? Heather. Dine. Görse. Kendisinde bir şey söyle. Oradaki kuklaya okşattı. Oh, ya creepy doll. Creepy sen. Şortkın yansın ay Meryem. Ne kadar şortkın var sana? Bu başka bir şey diye. Gelmiş restorana. Önce maska yoktu. Vaksin kartı yoktu. Her şey zordu. Uşaklar sonra yer var. Geçen gün oturdular. Biz de yemeğimizi gözleyeceğiz. Santa Monica'dayı. Restoranın içi böyle de. Çok geçen yerdi bura. Yemekler de çok tatlı olur ha. Burada da yağında pişirilir. Burada pişirilir yağında verilir. Düzü kıymetler biz bahada ama değer. Çünkü her şey tezedir onu diyorum. Şimdi de bulvarda gezirik. Gidip bir tane oradan kofeden falan alırız. Biraz deniz kalanında gezerin hava kararmamış. Bize gayetmek istiyoruz çünkü. Ne istiyorsun sen yine? Orada fırın. Gelmiş şu derelere yemeği vermeye. Santa Monica Pier'in yanında. Ben Pier'i görsedim. O tarafta Pier'di. Biz de buralarda geziyoruz. Güneşin batmağına kim kalabilsin kalacak, kalabilmezsin ya da biraz cazip gideceğiz. Sabah da San Diego'ya gidiyoruz. Bir bazı işim var orada. Dedim gitmişken uşağları da aparım özümden. Orada da biraz gezerim, hem de Ferid'le alınsın. Ferid'le görüşeceğim. Meryem, cevap tarafı Meryem. No! Failed! Den. Ayten, dişli yer o Ayten. Ya dişlesek kuduz olacak sen. Ayten. Bu Arvat bence bir olar diyeyim de bir 3 yıldır burada okuyor. Başta biraz çok. Rahatsan gelsen burada İranlıdır. Maliko, ne dedi? Meryem. Meryem, haradasın sen? Ha? Okey, iyi, danışma. Biz məktəbdəyik. Məktəbdə rəngləmə günüdür. Mələyə məktəbin gəlmiş rəngləməyə. Mələ, buranı siləydin, eləyəydin, gələcə hanım sən. Hə? Əbə, heçsin, elə. Hə. Saat neçədir? Saat 12-in yarısı, saat 10-dan buradayıq. Valideynlərin də yarısı gəlib. Böyle kömək eləyirlər, məktəbi rəngləyirlər almışsan. Amerikan sayağı məktəb. Gelmiş bir marajna yerine, marajna aldılar şimdi uşaklar. Meryem, saçını görsen. Saçın renkli. Elime bak, elin de burada, hansısı da var idi. Şortum da. It's okay. Şortun da hiç bilinmir, bakın. Öyle bile özü belensin hadi. Ha. Bir dakika gözleyin hamur. Hadi. Öyle biraz çok olmadı. Bu da içisinde şöyle. Ne güzel. İsteyerdin ama güzel diyor. Yine para göreyim ama. Marjinalini götürürsen, sonra gelsen burada özün için bir karıştırırsan ne istersen koysa üstüne. İyi gelin. Meryem, sen ne istiyorsan? Twix. Bu Twix koydu.
Okay. Meryem, stop meğerliyeti. Okay? Okay. Okay, Meryem. Gözler gözler. Bu da Meryem. Çevir Meryem. Göz. Ben Almıram dostlar, ümid edirəm hər şey yaxşıdır. Bu videoların ardıca keçən il çəkdim bir dənə vlog gəlir. İlkin Fuad gəlmişdi müğənni, onunla vlog çəkmişəm. Onları sizinlə paylaşıram. Ardında da videonun ardına, həmin paylaşdığım videoların ardına baxmaq istəyirsiniz. Las Vegas vlogu, onu da paylaşacağım. Onu da girib baxa bilərsiniz. Orxan Zeynallı üçün klip çəkməyə getmişdik. Həmin videoların pərdə arxası görüntüləridir vlog şəklində. Olub... Herkese uğurlar, iyi seyirler. İndi yolda aeroporta gedirəm. Biraz böyle çok garib gün yaşadım ben bu günləri. Deməli, müğənni İlkin Fuad var idi. Demişdi, gələcəm bura Amerikaya, Bakıdan. Demişdim ki, okey, gələrsən, görüşərik, eləyərik. Lazım olsa bizdə də qalarsan, tək gəlsin, bizdə də qalarsan. İndi tək gəlib, burada bir dənə məsələ var idi, bu günləri. Mələyin boğaza gəlirmişdi, boğaz ağrılar idi, qızdırma vermişdi. Sonra Məryəmə keçdi, sonra mənə keçdi. Mən bir dənə dərman attım, indi özüm biraz yaxşı hiss edirəm. Qızdırmam düşüb, boğazım cüzi ağrısı var, amma qızdırmam yoxdur. Məryəmin də dərmanı içdi, yemək yedi, qızdırması düşüb. Mələkdə amma hələ ki qalır. Covid, uşaqlara Tomin Covid zat dövrü heç kim. Mələk bir gün qabaq... Dərsdə, məktəbdə testdən keçmişdi və hər şey qaydasındadır. Onun üçün narahat deyirəm ki, prosto sadə boğaz ağrıdır, marojuna istədilər, mən də getdim, aldım. Onu storyda da paylaşmışdım hələ. O üçün marojuna istədilər, aldım, hələ yedilər, o da buzlu marojunaydı. Yedilər, böyüyün boğazı tutdu, keçirdi balacaya, balacı da mənə. Hələ ki, aytən yaxşıdır, aytən etsin olmayıb. Biraz onda boğazı ağrıdı, amma qızdırması yoxdur. İndi gedim, görürüm ilkin özü neyinir, necədir. Sağ salamat gəlib çatıb bura. Burada probkaya düşdüm, heç bir şey. İlkin bəyə aeroportdan götürdüm. Orada da xəstə olduğuma görə biraz maskayla oturmuşum. Covid gəlib. Covid-dir. Əla. İndi deyir, Beverly'in görmək istəyirəm. Görməsəm gözümə yuxu gedməyəcək. İndi cəsirmişim. Bu da Beverly Hills. Beverly Hills. Düşmüşük Beverly'in küçələrinə otel axtarmağa. Rezervsiz filansız. Bakinski variant. Bron eləməmiş otel axtarmağa. Çox pis variantdır. Heç kimə də məsləhət görmürəm. Axırda İlkinlə gəldi evə. Otel o qədər axtarı tapa bilmədi. Dün davay gedək bizə. İndi... Məryəm öz məharətini gördü. Maskını da çıxartdı, uşaqların qızdırması yoxdur. Uşaq qrip olub, qorxuram. Deməli, sənin adın nədir? Ciyana. Ciyana çox hörmətli bir insandır, deyin niyə? Birinci ona görə ki, Amerika vətəndaşıdır. Bəli. Bu adamın şəxsi pasportu var. Vətəndaşdır. Canım mənə. Görsətdin? Valla, efirdə baxanda çox iri görsənir. Bu nədir? Bu nədir görsənir? Adiyyəm var. Nədə adiyyəm? Adiyyəm var. Öz fəaliyyətçi sabah görsənirsiniz, canım mənim. Canım. Sənə braslet düzətmək istəyirdi. Bakıdan gəlir, bax, əmi. İndi yatmalıdır. Bir dənə çay içsin, yatsın, qoy. Sabahın xeyir. Səhər sənə durmuşuq. Zavtırk elədirik, çayımızı içirik. İlkin də indi maşını götürmək istəyir, onu bilə işin həll eləyək, gəlsin, dolansın. Ay, Məyyəm, harun ağrıyır indi sənin? Boğazın ağrıyır. Canım mənim, canım mənim. Bu uşağımın əldə boğazı ağrıyor, amma qızdırması yoxdur. Çox ciddi işlərlə məşğul olur burada İlkin bəy. Nədə istəyirsən özünü? Boğazın ağrıyır? Yox. Yox? Həl təşkəl təyəməm. Bax, bunu. Şəhəm
Sen hastalandın diyorsun, boğazın. Bana da diyorsun, kirsiz yapma. Diyorsan 14 gün karantinada kalmalı olacağım. Ben için istiyorum, sen bir yana danışasan ki bak gelmişsen ne boş verir bu burada özüm bir de. Gelmişim. Ben danışsam demagoğluk için. Böyle reski oldu gelmek. Yani ki bir güne bilet alındı. Bir her şey bir güne yani otel rezerv olmamış. Elə bil ki Bakı Şamaxı. Bak böyle. Görev başımıza ne gelir. Gedirik shoppinga əziz qardaşım Royal'la. Royal mənim sağ olsun evində qonaq elədi. Yaxşı məni tərifləmədi, sən şey eləmə mənə. Yo. Mən çıx. Hə. Mən demişəm də blogger nömrə 1. İndi nə edəcəksən? Bunu biləndir. İndi gedirik. Gedirik şəhərə shopping eləyək. Bir iki dükanlara baxaq, ondan sonra. Hə. Ayaqlarımı çəksən. Hə, shoppingin paltarları. Hə, ondan sonra Royal Las Vegas'a getmək istəyir, amma axotu yoxdur. Mən də deyirəm ki, get, mən də bilet alım gedək bir yerdə. O da deyir ki, bilmirəm, fikirləşir hələ. İndi baxaq görək başımıza nə gəlir. Canı ağrıyır, dərman atıb, özüm vurub xəstəliyə. Turf kimidir maşallah. Mən də qorxuram, keçər mənə, 14 gün qalaram burada. Cəmaatın toy zadı qalar başlı başına. İndi gedək, sonra da maşını da baxacaq desən sən. Hə, maşına gedirik baxmağa. Mənim düzdür 2 maşınım var, amma buna verə bilmirəm. Daha da mən olmaz. Alınmır. İndiyə rent kar götürəcək. Bakı maskası. 20 kəpiyə almışam. Bəli, getdik. Yallı dostlar, getdik. Qandı bu, qaqaşdı bu, kişidir bu. Sabrim önünüdür, simpatiçinidir. Əsil müsəlmandı bu, qaqaşdı bu, kişidir bu. Əsli müsəlmandı bu, firmini olandı bu. Ay vidi fasonu olsa da evropeski, ürəklərdə yaşayacaqdı sovetski. Vidi fasonu olsa da evropeski. Amerikanskudu, simpatisinudu. Əsli lənkəranıdı, qaqaşdı bu, kişidir bu. Savrimənidü, amerikanski. Əsli müsəlmandı bu, qaqaşdı bu, kişidir bu, kişidir bu, kişidir bu. Ha, gəldi burada maşın olmadı. Daha sonra var idi, qiyməti var idi. Gəldi bura. Ən ucuzu 60-70 dolları. Leş maşın var idi. Ha, 2013-ün, 2021-in maşınıdır, prosto balaca. Hə, balaca idi. Göstərə bilərik. Göstərə bilərik. Göstərə bilərik. Nədir o? Chevrolet. Chevrolet-dir. Çox balacadır. Əslində ayağı yerdən götürməyə əladır. Amma yenə də. Yox, o qiymətə başqa maşın. Turada daha ucuzdur. O qiymət 75 dollara burada Mercedes 2020 E-Class var. Gedək baxaq. Əmrli hoşdur, blogger kimi danışsın, xoşum gələr, gedək baxalım. Əl nədədir? Və sən geyim ala, sən də oradan rezerv elə. Bu günləri də bizdə yola ver, sonra sabahdan öcək. Saat 5-də Royal Las Vegas'a uçur. Hala bilmirəm, uçacaq yoxsa, biləsə də almışam. Amma bomba kimidir maşallah, xəstə döyür. Gəlmişim Moldayı, düşürüm indi. Gəlmişim Moldayı, amma çox şey yoxdur. Hər şey var, çox şey yoxdur. Ayaqqabı baxır, Skechers'a gəlmişik. Deyirəm ki, New Balance'a deyir, Skechers yaxşıdır. Skechers əladır, çox rahatdır. Düzdə əvvəl sevmirdim, amma bir dəfə dənədim. Elə bir ayağında heç nə yoxdur, çox yüngüldür. Yaxşı mən. Ayaqqabı bəyəndi, sözüncü mənim xoşuma gəlmədi, nə yalan deyim, amma özünün xoşuna gələr, əsas odur. Dostlar, vaxt eləyib gəlin də buralara. Vaxt eləyib gəlməzdir. Valla çox bahatçılıqdır. Qəşəngdir, əladır. Bahatçılıq yoxsa? Zarafat edir. Yo, magazinlər ucuzdur. Amma belə baxadır, ümumiyyətlə baxadır. Bələ. Yəni, qırağdan... Dünyanın ən bağlı şəhəridir. Qırağdan biraz asan görsənsə də... Hə, məllim. Çünki yaşayış səviyyəsi çox yüksəkdir, onu görəm. Sağ ol, var ol. Özün necəsən?
just in case they could try them. Okay. Okay. Ha. Seçen cüm. Kim beğenir dedim. Bunu giyinirsen çıkırsan gezmeye düşürsen. Ha. Hollywood bulvarına gezmeye. Başka işte. Akı bir ayakkabı aldı. Biraz kararsız insandı. Çok ve çok. Her bari. O da biraz sabaya mele. Bura, bura, bura. Biraz kararsız insandı. Bilmir. Neyinizi alsın, neyinesin. Çok çileşli bir şey almaksın. Pin kodu bu yaz, zahmet olmasa. Şimdi Macy's'e geldi. Macy belediyeydi. Macy's'e Boston'da da gitmiştim. Ha. Hoş gelmişti. 15 brand bir arada. Ha. Yani daha başka yere gelmişsen, hele buradan istediğimi alırsan. Özellikle indirimli kıymetleri. Var, aşağı kıymeti olacak. Dostumdan haber çıkmadı. Yo, zeyn vuracabilirsin. Ya Allah. Gitti. Ha, bu daha, bu daha qəşəng olur. Hə. Baxım, burada içəri salınandan deyil, bu çölə çıxarmaq üçündür bu deyəsən. Bilirəm, bilirəm. Burada nəsə, belə şey zat da var burada, qəşəng. Yaxşıdır da məncə bu. Qəşəng. Medium size, burası yığılanda, yığılanda yığılacaq bu. Bir qədər pis deyil. İlçin mübarəkdir qardaş. Çox sağ ol, təşəkkür edin. Qiymət nədir? Görsətmək istəyən yoxsa ehtiyac yoxdur? Qiyməti 95 dollar. Plus tax. Plus tax da var hala. Ay o bu çok böyle bu. Bak dayday. Kollar yan dayday. Kaşan görsen. Olursa, olursa ne ceyinde, olursa ne ceyinde. Sen bu dükkana gelmiştin ha? O dostlar ha. Gelmişti yani Azerbaycan'dan. Hangisi dostlar? Yok bu o değil. Yok bu o değil. Böyle değil, böyle değil. Ne kaşan görsen. Ha. İçin. Pardon, yaşıyor musun? Ne? Kadın da istiyor musun kadın parkı? Yok. Yok, okey. Burada. 109.50. Dergisiyle taksi. İlçin. Ben ha, lazımdır. Kala bir de gitti yanda. Duk alır bence. Çok şedirli yediysen ben. Çok ısrar ediysen İlçin. Seçmirem oranı, seçmirem, seçmirem. Vur oradan. Dur orada, seçmiyorum. Ben burada koydum içine. Çok sağ ol. Çok sağ ol. Başka ha, marka. İhsan var ha. Başka ha. Onlar denersin. Okey. Okay. Çok teşekkür ederim. Kendinize iyi bak. Sağ olun, sağ olun. Kolay gelsin. Hayırlı olsun. Ha, sağ ol. Değerli görseydim bunu. Ha. Ha, sağ ol hediye ve göre. Ha. Geçen hamur hakikaten geçen yeri var. Eğil işlerde. Onu mesela. Gel bunu koyalım içine. Kardeş kardeş şimdi bu vakti bu hediyen al. Hugo Boss'a gitmek istiyor. Burada Hugo Boss'tu. Gözlem Tiffany'da Tiffany'da sıra var. Sonra Louis Vuitton'daki sıraya bak kaç kişi. Louis Vuitton'daki sıraya bak. Oradan başlıyor buraya şimdi yani. Millet Louis Vuitton'un sırasında kalır. Boss'un kıymetlerine bakırız. Yani öyle de bahadır. Ben daha çok baha gözlüydüm. Boss belə də yəni çox belə laf bahalı bir brend deyil axı, yəni orta. 80, 60, 120, 140 arası köynəklər, futbolkalar, belə uzun qollu. Bu pencəy çox qəşəng. Çox qəşəng pencəy. Elə bir çıxdıq indi moldan, gedirik çörək yeməyə. İlkində ola bilsin, Las Vegas'a gəlsin, elə bilmir. Nə fikirləşsən, nə etsən sən? Yox, bir sənə fikirləşirəm. Mən Las Vegas'da belə də maraqlı. Mən qumarbaz deyiləm, gedim orada qumar oynayım. Aha. Yəni, nə bilim, sən də o qədər gözümdən saldın Las Vegas'ı. Deyirsən ki, bir dənə küçədir də. Yəni, Las Vegas'ı... Hə də, bir dənə Las küçədir. Las Vegas'ı Royal bir sənə təqdim elədim. Yəni, bir dənə küçədir də, bir dənə uzun küçədir, bir şey o. Yəni, nə var? Elədir də. Hə, yəni, mənim də gözümdə bir sənə. Yəni, mən kazinoya gedən adam deyiləm. O, bir dənə küçəyə görə. Zaman sənə ona görə getirdi, hə? Məsələn, orada şovlu azadlar var da, məsələn, üçün... Hə, şovaya görə gedmək olar. Məsələn, mən David Copperfield'ın şovlusuna çəkəfə gedə bilmədim, yatdım, yuxuya qaldım. Məsələn, bu səfər ola bilsin, axşam bilet alım, gedim David Copperfield'ın şovlusuna. Uşaqlıqdan... Olur da günlər var orada, yəni görüm, mən olduğum gün orada olacaq. Bir dənə görə onun şovlusu varsa, ona görə gələ bilərəm.
David Copperfield. Bakacağım. Bakacağım. Ama böyle başka şovlar da var kaşın bana olur. Zaman tanıtsın gidiyor doğru. Eğlenme, kazino show bu böyle. Ben bir günlük ettim, kazinoya girende ördüm. Onca ben çok meraksız oldu. Şey uzaktı Santa Monica. Yo, bir yarım saat. Belki abetten sonra bir daha oraya başvurak. Yo, ben vaktim. Sen vaktin ya. Onda ben maçtım halleliyekti. Baba böyle bir şey kalmış. Ben bilmem maçını halleliyek yoksa. Las Vegas. Real əsəbləşici de kararsız insansan. Karar verə bilmirəm. Qəribə deyil. Bilmir nə istəyir, hara getmək istəyir, necə eləmək istəyir. Oradan bura gəlməyə karar verə bilir. Buradan bura bilmir nə edəcək. Belə irad gəlməyirsən. Gedək bir dənə çörəyimizi yiyək. Vay da. Burada burada da yaxındır. Oradan sənə bir yer aparacaq. Mən siz gedərsən orada bir biraz fırlanarsan. Restorana gəldi, fish grilldi. Geçen çöldə oturacaq indi balığımızı yiyəcək. Ha, siparişlərimizi verdik. Qiymətlərimiz 40 dollar oldu. Bura çox qəşəng balıq verdilər uşaqlar. Başqa şeylər də var amma balıq süperdir burada. İçəridə də oturmaq olur burada, çöldə də oturmaq olur burada. Demək olar ki tam açılır. Deməli mən qərarımı verdim. Mən gedirəm Las Vegas'a. Özümü çox yaxşı hiss edirəm indi. Səhərə baxanda indiki ilə çox böyük fərq var. İlkin hələ özü bilmir nə edəcək, fikirləşir, gəlmək də istəyir, burada da qalmaq istəyir. Bir dənə söz deyim. Dinə. Gəlirəm mən də. Doğrudan? Hə. Sərt oldu ya bu biraz. Neyiniyim ya dayı? Gəlir. Gəlir. Başım Las Vegas'da bizi kimlər gözləyir? Las Vegas'dan sonra görəcəksiniz. Çox, mən həyatımda hələ belə şey yaşamamışdım da, yəni mənim başıma belə şeylər gəlməmişdi. Çəkilişimi alt qaz elədim bu günləri səhər ki, özümü yaxşı hiss eləmirəm. Amma axşam Las Vegas'a gedirəm. İlkin də gəlmişdi ki, burada qalsın, o da qərarını dəyişir Las Vegas'a gedir. Şəhərə hələ gedib gəzməmişəm, ey? Gəzərsən. Qaydandan sonra, hə? Qaydandan sonra gəzərsən. Ata gedir, ata gedir. Ata maç elə. Oh! Hə. Mələk xanım, ata üçün darıxacaqsən? Hə? Cəhəndə əlavala. Baş üstə. Əslində, o serial fəndiyə xoş deyirdim. Hə. Bir yerdə gedərik olaraq. Okey. Yaxşı, ata getdi, baş üstə. Bye. Hə, olsun. Maşını qoydum Nizat gildə. Nizat gəldi, götürdü bizi. Nizat bəy, salam. Salam. Kime salam göndərmək istəyirsən? Dostlarına. Dostlarına salam göndərir Nizat. 10 dəqiqə, 8 dəqiqə.